Əhl-Beyt qadınları düşmən qoşununun ərlərini, qardaşlarını, yaxınlarını amansızlıqla öldürüldüyünü, vəhşicəsinə xeymələrə basqın edib, qarətlə məşğul olduğunu və onları əsir tutub əzab-əziyyət verə-verə ac-susuz şəkildə şəhərləri dolandırdıqlarını gördülər. Amma bütün bunlardan sarsılmayaraq öz iffət və namuslarını şərəflə qorudular. Kufə şəhərinə daxil olduqda əsir düşmüş Əhl-Beyt xanımlarına şəhərin evlərinin damından baxan qadınlar da örpək paylayırdılar. Kufənin Cümə məscidinin yanındakı evə həbs olunduqda isə Zeynəb salamullahi əleyha qəzəblə dedi: "Baxın, bizim yanımıza kənizlərdən başqa heç kim gəlməsin." Əsirlər Şam şəhərinə yetişdikdə isə Ümmü Gülsüm və Rübab Şimrə dedi: "Bizi şəhərin başqa qapısından, xəlvət küçələrindən apar və şəhidlərin nizəyə keçirilmiş başlarını bizdən uzağa apar ki, yad insanların gözü onları seyr edərkən bizə sataşmasın." Amma Şimr bunu etmədi. Belə olduqda Ümmü Gülsüm fəryad edərək etirazını bildirdi: "Vay olsun sənə ey məlun! Allah zalımlara lənət etsin. Allah sənə lənət etsin. Bu iyrənc əməlinlə fəxr edirsən, Peyğəmbərin ailəsini yad baxışların önünə çıxarmaqla mı öyünürsən? Yezidin sarayında şamlı bir kişi Həzrət Hüseyin əleyhissalama qızı Fatiməni özünə kəniz etmək üçün Yeziddən xahiş etdi. Yezid onun istəyini qəbul etdi. Amma Fatimə və Zeynəb salamullahi əleyha etiraz səslərini ucaldaraq Yezidin bu çirkin əməlinə mane oldular. Onların cəsarətli etirazından təəccüblənən kişi əsirlərin kim olduğunu soruşdu. Bu qadınların Əhl-Beyt əleyhissalamın əsirləri olmasını öyrəndikdə isə o Yezidi lənətləyərək təhdid etdi və Yezidin əmri ilə şəhid edildi.